Xalq artisti rayon cemaatini təhkir etdi. Milletimi iki yere bölen, şehirler rayonuya bölen benim bir mənalı düşmənim. Bu adam bizim milleti soyub da. Niye başlığını o cür koymuşsunuz? Biz onu o başlıqla oxutmuşuz. Mənim odur ki, kimlerimi qızıqlandırma. Marağım odur ki, oxuyun. Ona karşı sert danışanlar. Lazım gelse atalarını da soyacağım. Saf dışı bırakmalıyım. Onu heç vaxtı böyle ürəyindən oturup dinləmərəm. Əzilməkliyi, bundan başka bir şey yok. Müdafiə edənlər. O cür təhqiramız ifadələr niye işlədirsiniz? Ne deyirsiniz, yəqin musiqiçidir, yəqin kitab okumur. Elin sözündə qalmaqallı müzakirə. Deyib ki, duet oxuyanlar sevgililər. Bunu abartmaq lazım deyil. Maddi marağınız var. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z-Times Xaricdə Təhsil Şirkəti.